Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur notlar mahnısının ifaçısı Elşən Binəqədi küçədə yaşayır. Oxu24.com haber verir ki, bu barədə Baku TV'də yayımlanan Arzunun vaxtı verilişində məlumat verilib. 17 il həbsdə olan meyxanaçı artık 3 ildir ki küçədə qalır. Elşən Binəqədinin sözlərinə görə içki düşkünü olandan sonra həyatı dəyişməyə başlayıb. İndi isə plastik qablar dəmir yığıb satmaqla çörək pulu qazanır. O, mərhum meyxanaçı Vüqar Biləcəri ilə bağlı xatirələrində bölüşüb. Ölməmişdən 3-4 ay əvvəl maşınla gedirdik. Biz ölü meydanından keçəndə düşdük, şairin ruhuna Yasin oxuyub baş əydi. Ona dedilər ki, ay Vüqar, daşa baş əyirsən. Vüqar dedi ki, onun sənətinin qabağında baş əyirəm. Elşən Binəqədi mərhum meyxanaçının məzarını tez-tez ziyarət etdiyini deyib, Allah rəhmət eləsin.